Laçın şəhəri yeni simasına qovuşur. Gözəl təbiət, əzəmətli dağlar, bir-birindən gözəl evlər. Hər şey o qədər zövqlə yaradılır ki, Laçınlıların da doğma yurtlarında rahat və təhlükəsiz yaşamaları Azərbaycan dövlətinin müəyyənləşdirdiyi prioritetlərdəndir. İşğaldan əvvəl bu şəhərin 8000-dən çox əhalisi olub. Evlərindən didərgin düşən Laçınlıların 30 ildən sonra yurtlarına dönüşü başlayıb. Artıq 20 ailə doğma Laçına qovuşub. Ümumilikdə isə birinci mərhələdə Laçında 4000-ə yaxın insan yaşayacaq. Biz öz doğma torpaqlarımızı işğalçılardan azad edəndən sonra mən demişdim ki, biz Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik. Bax, cənnətin əgər təsviri varsa, bugün bax, budur. Onu da bildirməliyəm ki, azad edilmiş torpaqlarda yaradılmaqda olan bütün şəhər və kəndlərimiz təxminən bax, bu səviyyədədir. Çox qısa müddətdə, cəmi 7-8 ay ərzində Laçında 700 bina inşa edilib. Paralel olaraq tibb məntəqəsi, məktəb binası tikilir. Onlarla iş yeri yaradılır. İşğaldan azad edilən bütün ərazilərdə olduğu kimi Laçında da yol infrastrukturu yenidən qurulur. Yollarda bəntləmə işləri aparılır. Kanalizasiya sistemi yenilənir. Yəni, yaşamaq, işləmək üçün bütün lazımı şərait yaradılır. Yaxın vaxtlarda isə köçün növbəti mərhələsinə başlanılacaq. Bu ilin sentyabr ayına qədər Zabux kəndini də biz tamamilə inşa edib Zabuxların sərəncamını verəcək. Bildiyiniz kimi Zabux və Sus kəndləri də Laçın şəhəri ilə eyni gündə işğalçılardan azad edilmişdir və orada da fəal iş aparılır və beləliklə həm Laçın rayonunda, həm bütün başqa rayonlarda biz ildən ilə daha da böyük işlər görməklə öz vətəndaşlarımızı normal şəraitlə təmin edəcəyik. Lazımı infrastrukturun qurulması əhalinin rahat həyat şəraitinin təmini istiqamətində işlər getdikcə sürətləndirilir. Layihələrin icra vəziyyəti daim nəzarətdə saxlanılır. Əlaqələndirmə qərargahının ötən gün Laçında keçirilən icrasında da qarşıda duran vəzifələr bir daha nəzərdən keçirildi. Bərpa və quruculuq işləri nəinki Laçında, işğaldan azad olunan bütün ərazilərdə davam etdirilir. Bu isə Azərbaycanın gücünün qrup yaratmaq əzminin ifadəsidir. Sədaqət Süleyman, ATV Xəbər.